Və o fikirdən yola çıxaraq çox insanlar deyir ki, mən özümü heç kimlə müqayisə eləmirəm, ancaq özümlə müqayisə edirəm, dünənimlə, sabahımla. Bayaq da bir fikir oxudum ki, orada yazıb ki, biz xoşbəxt olmamaqdan qaçırıq, o bizi bu günümüzü yaşamaqdan əslində alıkoyur, bu günümüzü yaşamağa qoymur. Sabah üçün çalışdıqca bu günümüzü itiririk və xoşbəxt olmamaqdan bu qədər qaçmaq bizi əslində xoşbəxtlikdən həmin qədər də uzaqlaşdırır. Zakon podlosti deyirlər də, səhv eləmirəmsə. Bir şey nə qədər çox istəsən o qədər alınmaz. Bunu həm hamiləlik mövzusunda deyirlər, həm elə xoşbəxtlik mövzusunda deyirlər. Yəqin ki, böyük ehtimal pul ən əsas hamı tərəfindən arzulanan ki, həyat keyfiyyətimi yaxşılaşdırım. Buna da şamil olunur. Daha sonra və ya eyni şeyləri ani bir şeylərdə də deyirlər. Keçən dəfə yadınızdadır, biz danışmışdıq. Həyəcanlananda hansısa bir sunum eləyəndə əllərin titrəməsi ilə bağlı əllərə daha çox komut verirsən. Komutdur sözün mənası. Əmr də bir növ daha çox əllər əssin deyirsən. Diyan, əsmə, diyan yox da, yəni. Daha çox əski, artıq pik həddi və çat və düşüşə keç də, yəni başda daha sakit olmağa. Bəlkə bu elə yaşlanmaqla da bağlıdır. Bir gün fərqinə varırsan ki, üzündə olan qırışların sayı nə qədər artıb. Üzündə qırışlar deyəndə üz çöküb də, yəni məsələn, şəxsiyyət vəsiqədə şəklivə baxırsan, deyirsən ki, indiyə bax, indiyə çox şey dəyişilib. Orada necə fresh bir üz sima var idi, indi amma belədir. Hansı illərə aid idi? Hə də düşünürəm ki, nə qədər keçib? 7 ilə yaxın fərq eləyirdi. 7 ildə. Sən əgər 50-lərdəsənsə, 40-lardasansa, bu 7 il çox. Bəlkə də kiməsə fərq eləməz, kimə də eləyər. Amma yəni, bəlli bir yaşdan sonra, 55-dən sonra yəqin ki, qocalma sürəti o qədər hızlı bir şəkildə yəni təsir eləyir də, artmağa başlayır. Yaşlanma belirtiləri. Amma yəni bir yerdən sonra da durmağa başlayır artıq, heç bir belirti göstərmir. Adam bir növ ölümə dirənir də, deyir ki, ölməyəcəm, nə olursa olsun, yaşamağa davam edir. Uzun ömürlülük sırasına girib, kimlərsə tərəfindən pis qarşılanır, ay da sən yaşıdların hamısı ölüb, sən hələ də yaşayırsan.